Wills Tower'da 96. mərtəbəyə çıxmaq üçün. Əzizlərim, deməli Hancock Towers deyilən bir yer var, Hancock Towers. Bura gəldiyinizdə deməli biletin qiyməti 27 dollar xaricilər üçün, yerli vətəndaşlar üçün, yəni Chicago'da yaşayanlar üçün daha ucuzdur. Amerikan vətəndaşı yox, Chicago'lu olmalısan. Burada gördüyünüz o donmuş Michigan gölü. Əsrarəngiz görüntüsü var buradan. Superdir. Gölü donub görürsünüz hə? Bu arada Michigan gölü 5 böyük göldən ibarətdir. Bir neçə ştatın arasındadır. Amerikada demək olar ki, ən böyük göl sayılır bunlar. Göllər birləşməsidir. 5 dənə çox böyük göl bir-birinə bitişikdir və bir neçə ştatın ərazisindədir. Ən böyük hissəsi də Michigan ştatının ərazisində olduğuna görə elə Michigan Lake olaraq da deyilir bura. Baxmayaraq ki, bura Michigan ştatı deyil, bura Illinois ştatıdır, Chicago. Illinois ştatında yerləşir. Göllərin biz işləşdiyi yeri fərqli ştatlara gedir, çıxır. 94-cü mərtəbədir. Bizim instagramerların çoxunun, xarici instagramerların çoxunun göstərdiyi maraqlı bir şey var. Şüşənin önünə gəlirsən, şüşənin önünə gələndən sonra nə olur? İçəri girirsən, 30 dərəcə binadan əyilir bina. Şüşə, çölə doğru. Hə, bugünləri biz inşallah gəlmişik onu eləməyə. İndi mənə sizə çalışıram. Buradan görüntülər göstərim ilk öncə. Sahildir. Görürsünüz necə gözəl görünür. Donmuş göl. Görün nə qədər böyük ərazini əhatə eləyir. Diqqət eləyin. İnsanlar gəlir bura qəşəyə, içki alır. Burada otururlar. Reklamına baxın. 360 dərəcə. Əsim, idman eləyən, bar, kafe. Gəlirsən bura qəşək, qəhvəni alırsan, oturursan buradan, şöyle izləyirsən. Bugünləri 5-ci gündür, hələ də iş saatıdır. Bura girmək biraz aşağı, belə deyək də, şansımız daha çox oldu. Deməli, Wills Tower var. Ümumiyyətlə, Chicago'da iki yer var. İki, belə deyək, göydələn var. Biri Wills Tower'dır, diğer də Hancock Tower'dır. Hancock Tower'da 360 dərəcə görüntü var və şüşə, belə deyək, cam önə doğru əyilir. İndi baxın, mən sizə göstərəcəm onu. Necədir? İndi birazdan biz də edəcəyik bunu. Baxın, onun önündə duracaqlar. Onun önündə durduqdan sonra bu irəliyə doğru hərəkət edəcək. Buraya yəqin ki, tanışdı Instagramdan bir çoxunuza. Bunların qrupları toplayana qədər. Mən buradan sizə bəzi görüntüləri göstərim. İnsanlar gəlir, hər kəs burada durur. 30 dərəcə binanın səthindən 30 dərəcə önə doğru hərəkət eləyəcək bura. İnsanlar gəlirlər, burada dururlar, baxın belə. Diqqət edin, hər kəs durur bunun önündə bu şəkildə. Əyilməyə başladı, diqqət edirsiniz. 30 dərəcə, baxın.
Apa. Gördünüz? Bak bu şekilde eğilir. Sadece bu funksiyonu istifadə etmək üçün, bu xidmətlə yararlanmaq üçün əlavə 8 dollar ödəməlisən. Biletin öz qiymətindən əlavə olaraq. Good. Bəh, görüntüyə bax. Ona baxım, elə hazır böyük ekrandır. Və burada bütün binalar haqqında məlumat əldə edə bilirsən. Gördünüz, yaxınlaşdırdı. Ərazi barədə məlumat verdi. Binaların üstünə qədər görünə bilir, baxın. Onun üstündə hovuz belə var.
Adaşım Emin Chicagoludur. Kaç istəsin amma. Keyfiyyət əladır. Keyfiyyət müsibətdir bu amma. Üzənlərdə görmə. Hamını görürük buradan.